Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb, ev yerləşir. Abşeron rayonu Məhəmmədi qəsəbəsinin giriş hissəsində mərkəzi yoldan 50 metr məsafədədir. Ümumi 2 sot yarım torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Sağ tərəfdən evin arxasına, sol tərəfdən də zirzəmisinə keçid mümkündür. Həyətə 2-3 maşın rahatlıqla daxil olur. Qiymət 67 min manat. Real alıcıya indirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-lu. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda sağda bir otaq. Solda ikinci yataq otağı. Və girişdə dəhlizdən solda qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Abşeron rayonu Məhəmmədi qəsəbəsinin giriş hissəsində mərkəzi yoldan 50 metr məsafədə 2 sot yarım torpaq sahəsində 3 otaq həyət ev satılır. Ev yerdən 9 daş kürsülü və qoşadaşdır. Kommunal və kombi xətləri çəkilib. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 67 min manat. Real alıcıya indirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.